Adam heç inanabilmir. Yani doğrudan da bu ev, bu hayat hamısı bizimdi. Elə ikimizin. Yani heç kəs bizə dəyib dolaşmayacaq. Heç kəs. Sən məni doğrudan da çox istəyirsən. Lap çox. Lap elə. Kocalanacaq, ikimiz də burada yaşayacaq, hə? Hə. Çoxlu-çoxlu da uşağımız olacaq. Azı ol. Birdən hamısı qız oldu. Qızın nəyi bizdik ki?